Kokma. Öyle dinle. O şir ürəyi yiyən fəlakət hardadır? Mənim üstümə çaqqal çuqqal göndərim. Narahat olma, narahat olma. Saqqal adamdır, ola bilər. Sən danışığında bir balaca fərq ola bilər, narahat olma. Ala Şami, mən ax saqqal zət tanımıram, ala. O çaqqalı sənə dedi. Çuqqal da ki, mənə demədi, çuqqal söz yoxdur.